Antibiyotiklerden istifade edilen de xeyirlerini görürük, ama onda müəyyən fəsadlar olur da. Antibiyotiklerden istifadə edirik, məcburiyyət karşında qalanda. Qismən xeyir olur da, belə götürək. Koronavirusla mübarizə dövründə istər profilaktik, istərsə də müalicə məqsədi ilə antibiyotik tərkibli dərmanlardan istifadə edənlərin sayı az deyil. Statistikaya əsasən əhalinin 79-96% bu dərmanları sadəcə xəstəliyə yoluxmamaq üçün istifadə edib. Lakin hələ pandemiyanın əvvəlindən mütəxəssislər həkim göstərişi olmadan hər hansı dərman qəbulunun yol verilməz olduğunu deyirlər. Bu COVID enfeksiyonu, virüs enfeksiyonu, virüslərə qarşı antibiyotiklərin bir etkisi yoxdur, bir faydası yoxdur. Bütün dünyada görülmüş ki, ama COVID olan insanların 75%'inden fazlası antibiyotik preparatlar kabul ediyor. Bu son derece yanlış bir şey. Çünkü hem işe yaramadığı gibi, yani virüsün COVID virüsüne karşı işe yaramadığı gibi, bunun böyle sehven kullanımları da ileride bu antibiyotiklere karşı devamlılık gelişmesine neden oluyor. Bəs virustan necə qorunaq? Təbii ki, əzbərə çevrilən rutin, qaydalar və peyvəndlə. Yeri gəlmişkən ölkədə əhalinin 45%-dən çoxu artıq vaksinin hər iki dozasını qəbul edib. Koronavirusa yoluxma göstəricilərinə əsasən, hazırda ölkədə xəstəlik nəzarət altındadır. Lakin bu arxayınlıq yaratmamalıdır. Qabaqdan qış gəlir, havaların soyunması gözlənilir. İnsanların kapalı mekanlarda daha çok zaman geçirmesi normal bir hal olacak. Ve yine de 3. ve booster doza vaksinasyonu biz tövsiye edirik kışa hazırlık olarak. Pandemiyanın gedişatı döneminde biz xesteliği de öğrenirik ve xestelik etrafında bütün dünyada araştırılmalar gelir. Eyni zamanda vaksinasyonla da əlaqədar olarak. Biz de bir ülke olarak bütün bu araştırmaları sıx izlemeye çalışırıq. 8-24 noyabr Ümumdünya Antimikrob Preparatlardan Düzgün İstifadəyə Dair Mariflendirmə Həftəsidir. Məqsəd, əhali arasında mariflendirmənin səviyyəsini artırmaq üçün səmərəli həll yollarını müəyyənləşdirməkdir. Səkinə Hacıyeva, Bağır Kərimov, Xəbərlər.